Təmir bərpa işləri ilə əlaqədar Qobustan və Quba rayonunun bəzi hissələrində qaz təchizatında müvəqqət fasilə olacaq. Doğru Xəbər Azərbaycan bildirir ki, bu barədə Azərqaz məlumat yayıb. Qeyd olunub ki, Qobustan 5-6-cı massiv ölçü qovşağında təmir quraşdırma işləri aparılacaq. Bu səbəbdən iyulun 15 saat 11:00-dan 13:00-ə qədər Qobustan Qapalı Səhmdar Cəmiyyətindən qidalanan Qobustan 5-6-cı massiv ölçü qovşağından qaz təchizatının dayandırılması planlaşdırılır. Qaz təchizatı dayandırılan müddətdə Qobustan Bağlar Yaşayış Massivinin və 5, 6, 7-ci massivlərin qaz təchizatında müvəqqət fasilə yaranacaq. Həmçinin Quba rayonunun 1-ci Nüqədi kəndində orta təzyiqli qaz kəmərində aparılacaq təmir, 2-ci Nüqədi kəndində isə yeni çəkilmiş qaz xəttində quraşdırma işləri səbəbindən iyulun 15-i saat 9:30-dan etibarən işlər bitənə qədər qaz təchizatının dayandırılması planlaşdırılıb. Qaz təchizatı dayandırılan müddətdə Quba rayonunun 17 yaşayış məntəqəsinin qaz təchizatında fasilə yaranacaq. Yaranacaq müvəqqət fasiləyə görə Azərqaz İstehsalat Birliyinin rəhbərliyi həmin bölgələrin abunətlərindən üzr istəyir.